İlk olaraq 10 min işsiz şəxs üçün birdəfəli ödəmə bank filiallarına və poçt şöbələrinə köçürülüb. İndi bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ayşəm Rüstəmovanın mövzu ilə bağlı suallarını Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev cavablandıracaq. Salam Ayşəm, Anar müəllimi də salamlayırıq. Buyurun, eşidirik sizi. Salam Lalə, sizin də qeyd etdiyiniz kimi hazırda biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindəyik. Bu verilən bir dəfəlik müavinətlə bağlı bir xeyli suallar var. Elə bura gəlməzdən də əvvəl həm sosial şəbəkələrdə, həm də mətbuatda bununla bağlı bir neçə yazıları, şərhləri oxudum və bütün bu sualları mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevə ünvanlayacağam. Xoş gördük və təşəkkür edirik bu cür məqamda eksklüziv olaraq Azərbaycan televiziyasına müsahibə üçün. Buyurun. Mən qeyd etdiyim kimi bir sıra suallar var, bir sıra məqamlar var bununla bağlı, amma ilk olaraq ondan başlamaq istəyirəm ki, sözü gedən müavinət kimlərə şamil olunur? Bir qarışılıq var sanki, hamı ilə fikirləşir, mənə də düşəcək, mənə də düşəcək, ancaq bu kateqoriya necədir? Bilirsiniz ki, Azərbaycan Respublikasının Prezidenti tərəfindən 19 mart 2020-ci il tarixdə koronavirus pandemiyası ilə əlaqədar olaraq xüsusi 4 işçi qrupu yaradılmışdır və bu işçi qruplarından biri də məşğulluq və sosial müdafiə məsələləri ilə bağlı olmuşdur. Bu işçi qrupunun fəaliyyəti nəticəsində müvafiq tədbirlər planı hazırlandı və Azərbaycan Respublikasının Nazirlər Kabinetinə, hökumətinə təqdim oldu və hökumətin müvafiq sərəncamı ilə də bütün həm sosial sahədə, həm iqtisadiyyat sahədə tədbirləri əks etdirən, deməli, xüsusi tədbirlər planı təsdiq olundu. Həmin tədbirlər planında işsiz şəxslər üçün də, onların da sosial müdafiəsi ilə bağlı da, deməli, xüsusi tədbirlər nəzərdə tutulmuşdur. Bu tədbirlərdən biri də işsiz şəxslərə 190 manat məbləğində birdəfəli müavinətin verilməsi, deməli, müəyyən olunmuşdur. Bununla əlaqədar Nazirlər Kabineti qısa müddət ərzində bu müavinətin verilməsinin qaydalarını təsdiq etmişdir. Həmin qaydalara əsasən müavinət dövlət məşğulluq xidməti orqanlarında işsiz kimi qeydiyyata alınmış, deməli, şəxslərə ödənilir. Burada bir sıra şərtlər var, hansı ki, bu şərtlərə riayət olunduğu təqdirdə bu ödəmənin almaq üçün vətəndaşların hüququ yaranır. Bu şərtlərdən ən əsası ondan ibarətdir ki, yəni vətəndaş, deməli, bizdə işsiz kimi qeydiyyata alınarkən bunun təyinatı tam elektron həyata keçirilir və şərtlər ondan ibarətdir ki, əgər vətəndaş məşğulluq haqqında qanunun 4-cü maddəsinə uyğun olaraq məşğul şəxs kateqoriyasına aid deyilsə, o halda ona işsiz statusu verilir. Bu nə deməkdir? Bu o deməkdir ki, vətəndaşın əgər aktiv əmək müqaviləsi varsa, vətəndaş əgər belə deyək də, ailə kəndli təsərrüfatında fəaliyyət göstərirsə, pay torpaq sahibidirsə və yaxud sahibkar kimi fəaliyyət göstərirsə, bu şəxslərə işsiz statusu vermir. Yəni, bu qanunun tələbidir. Digər bir məsələ isə bu 190 manatın şamil olunduğu şəxslərdir. Yəni, bu ilkin olaraq 190 manatlıq birdəfəli ödəməni almaq üçün ilkin şərt işsiz kimi qeydiyyata alınmadı və qeydiyyata alınandan sonra bu ödəmə ailədə, əgər ailədə digər məşğul şəxs varsa, bu ödəmə həmin şəxsə, deməli, düşmür. Biz burada ailə anlayışına bir qədər, deməli, aydınlıq gətirmək istəyirəm. Anar müəllim, burada bir araya girmək istəyirəm. Yəni, belə başa düşdüm ki, həmin bu sözü gedən müavinət adam başına necə deyərlər deyil də ailə başına düşür. Bəs ailə deyəndə nəyi nəzərdə tuturuq? Tutalım ki, az yaşlı körpələri var, yoxsa 18 yaşından yuxarıda onların uşaqları. Bax, buna bir aydınlıq gətirməyinizi istəyirəm. Əslində, burada ailə başı söhbəti yoxdur. Əgər adamın ailəsi yoxdursa, tək adamdırsa, işsizdirsə, ona 190 manat düşür. Sadəcə olaraq məsələ ondan ibarətdir ki, əgər ailədə 2 nəfərdirsə, o 2 nəfərdən birinə düşür. Əgər ailədə kimisə 18 yaşından yuxarı övladı varsa və o da işsizdirsə, bu halda həm ailənin, yəni ərlə arvadın birinə və eyni zamanda həmin 18 yaşından yuxarı olan vətəndaşa da bu düşəcək. Amma mümkündür ki, şəxs ailəsizdir, yəni bu işsizdir, bu halda həmin vətəndaşa da bu ödəmə düşəcək. Və burada əsas məsələlərdən biri ondan ibarətdir ki, bu tədbir, deməli, bilirsiniz ki, koronavirus pandemiyasından əlaqədar xüsusi, deməli, rejimin tətbiq olunduğu dövr üçün qüvvədədir və bu 190 manat bizim vətəndaşların məşğulluq tədbirlərinin məhdudlaşdırılması ilə əlaqədar olaraq sırf sosial müdafiəsinin məqsədi ilə, deməli, bu şəxslərə
ödənilir və burada əsas məsələlərdən də biri ondan ibarətdir ki, o dediyimiz ərlə arvadın dövlətdən digər ödənişi almayan şəxslərə deməli bu müavinət ödənilir və məlumat üçün bildirim ki, biz artıq ayın 4-dən bununla bağlı müraciətlərin deməli qəbuluna başlamışıq. Bugün artıq 10 min şəxsə bu müavinət təyin olunub, artıq vəsait banklara köçürülüb və bizim vətəndaşlar artıq bu vəsaiti, yəni 10 min dediyim vətəndaş bu vəsaiti, onlar xüsusi SMS alacaqlar bununla bağlı. Həmin SMS-də deməli biz bunu 3 infrastruktur üzərindən deməli ödənişin verilməsini təşkil etmişik. Deməli bir Kapital Bankdır, Beynəlxalq Bankdır və Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin yerli deməli şöbələridir. Onlar şəxsiyyət vəsiqələri ilə, yəni o həmin mobil ismarıcıda olan deməli əgər banklara olacaqsa banka yaxınlaşacaq, əgər Azərpoçtda poçtun müvafiq şöbəsi filialı olacaqsa həmin şöbəyə filiala yaxınlaşmaqla şəxsiyyət vəsiqəsini təqdim edib həmin vəsaiti ala biləcək. Amma qeyd edeyim ki, artıq bugünə biz 10 min nəfərə ödənişlə bağlı təyinat aparmışıq və onların ödəməsi artıq banklardadır. Yəni, müraciət edib həmin vəsaiti oradan götürə bilərlər. Hər birinə də xüsusi SMS ismarıc gedəcək ki, hara və necə müraciət etsin. Bir də bu sistemdəki yüklənmələrlə bağlı soruşmaq istəyirəm. İlk günlər bəzi yüklənmələr oldu, amma bizdə olan məlumata görə sonradan bu yüklənmələrin necə deyirlər qarşısı alındı, yoluna qoyuldu. Buna bağlı hansı tədbirləri gördünüz? Bilirsiniz ki, bu xüsusi karantin rejiminin tətbiqi ilə əlaqədar olaraq bugün ölkə bütövlükdə həm dövlət orqanları, həm də qeyri-dövlət sektorunda xüsusi əhəmiyyətli sahələr istisna olmaqla bütün digər sahələr hamısı yəni evdədirlər, yəni evdə qal prinsipinə uyğun evdədirlər və burada xüsusi yük bizim deməli internet üzərinə çox ciddi yük düşür. Bilirsiniz ki, həm deməli icazələrin alınması üçün, həm də bizim bu proqramın deməli elan olunan kimi vətəndaşlar kütləvi şəkildə, yəni bu sistemlərə müraciət etməyə başladı. Bu da sözsüz ki, sistemlərdə deməli yükləmə yarandı, amma biz növbəti günlərdə bu yükləməni nəzərə alaraq həm rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə həm də deməli asan xidmətlə birlikdə bir sıra tədbirlər həyata keçirdik və bu tədbirlər nəticəsində artıq bizim müraciətin qəbulu üçün hər hansı bir problemimiz yoxdur. Bizim hazırda müraciətlərin qəbulu üçün 3 deməli istiqamətdə 3 infrastrukturumuz var. Birincisi, mən qeyd edeyim ki, bu ödəmələrin və əhalinin məşğulluğuyla bağlı məsələlərin həlli məqsədi ilə bütün nazirlik üzrə yerli məşğulluq mərkəzləri xüsusi deməli iş rejiminə keçirilib. Hər bir məşğulluq mərkəzində xüsusi telefon nömrələri müəyyən olunub və hazırda həmin telefon nömrələri qaynar xətt prinsipi əsasında fəaliyyət göstərir. Yəni harda ki, kimin ki internetə əl çatanlığı yoxdur, həmin şəxslər deməli həmin nömrələrə zəng vurmaqla qeydiyyata düşə bilərlər. Eyni zamanda bizim e-sosial portalında onlayn qeydiyyat deyilən belə bir xüsusi elektron xidmətimiz var. Bu elektron xidmət olduqca sadə bir xidmətdir. Burada hər hansı bir qeydiyyatdan keçmək və hər hansı bir şifrə, kod almaq tələbi yoxdur. Vətəndaş ora daxil olur və şəxsiyyət vəsiqəsinin nömrəsini və finini yazmaqla müraciət eləyə bilər. Eyni zamanda bilirsiniz ki, məşğulluq altı sistemi də istifadəyə verilib. Deməli, Nazirlik tərəfindən və bu günləri məşğulluq xidməti orqanlarında demək olar ki, bütün məşğulluq xidmətləri tam şəkildə elektronlaşdırılıb və məşğulluq altı sistemi üzərindən də elektron hökumət portalının, yəni qeydiyyat bölməsi var. Həmin qeydiyyat bölməsinə müraciət edib, oradan qeydiyyatdan keçib, yəni o dediyimiz şifrə parolu alıb, birbaşa məşğulluq altı sisteminə də müraciət etmək olar. Amma tövsiyəm odur ki, vətəndaşlar e-sosial portalına girib, onlayn qeydiyyatdan, yəni sadə olduğuna görə, sistemləri çox yükləmədiyinə görə və daha operativ oluna və burada bir məqamı da qeyd edeyim ki, burada hər hansı bir sənədin tələb olunmasına ehtiyac yoxdur. Nazirliyin informasiya sistemləri, hansı ki aidiyyatı dövlət orqanlarının informasiya sistemləri ilə sıx inteqrasiya olunub, bütün deməli məsələlər tam avtomatlaşdırılmış şəkildə elektron qaydada deməli yoxlanılır və mən buradan əhalini əmin eləmək istəyirəm ki, yəni bütün müraciətlərə bir-bir baxılacaq və hüququ olan hər bir vətəndaşa bu ödəmənin təyin olunması və həyata keçirilməsindən bağlı tədbirlər görüləcəkdir.
Anar müəllim, son olaraq sizdən soruşmaq istəyirəm. Düzdür, biz elə canlı yayıma qoşulmamışdan əvvəl bu barədə söhbət elədik. Siz maraqlı cavab verdiniz və mən istəyirəm ki, o sualı təkrar verim, siz də o cavabı verəsiniz ki, tamaşaçılar eşitsin. Bu təklifləri hazırlayan qrupun üzvlərindən də biri sizsiniz və mənə çox maraqlı gəldi ki, 190 manatı təyin edərkən nələri nəzərdə tutdunuz? Siz də burada insanların evdə qalmasını stimullaşdırılması kimi bir cavab verdiniz. Bax, o cavab mənə yenidən maraqlıdır ki, onu tamaşaçılarımız da bir daha eşitsin. Bilirsiniz, hamını maraqlandıran bir sual odur ki, niyə 190 manat? 190 manat, mən qeyd edeyim ki, Azərbaycanda, ölkədə yaşayış minimumu haqqında qanun var. Və bizdə yaşayış minimumu sosial-demografik qruplar üzrə hər il Milli Məclis tərəfindən təsdiq olunur. Məhz 190 manat 2020-ci il üçün ölkə üzrə orta yaşayış minimumu məbləği kimi müəyyən olunmuşdur. Digər tərəfdən biz, məsələnin hüquqi tərəfidir. Digər tərəfdən nəzərə almaq lazımdır ki, yəni bugün dövlət vətəndaşlara deyir ki, evdə oturun və vətəndaşların arasından olan işsiz şəxslərin sosial müdafiəsini yəni, təmin eləmək üçün bu dövrdə yəni, bunların məşğulluğunu təmin eləmək mümkündür. Bu baxımdan vətəndaşlar da evdə oturanda təbii ki, onların belə deyək də, xərcləri yalnız mənzil kommunal xərcləri olur və qida xərcləri olur və bu baxımdan dövlət yaşayış minimumunu nəzərə alaraq, çünki qanun tələbidir ki, yaşayış minimumu müxtəlif sosial proqramların həyata keçirilməsində deməli nəzərə alınır və bu baxımdan dövlət, hökumət belə bir qərar qəbul elədi ki, evdə oturan işsiz şəxslərə onların sosial müdafiəsini təmin etmək üçün 190 manat məbləğində birdəfəli müavinət ödənilsin. Çox təşəkkür edirəm ətraflı məlumat üçün və qeyd edim ki, bizim suallarımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev cavablandırdı. Ümid edirəm ki, tamaşaçıların bu mövzuyla bağlı bir çox suallarını cavablandıra bildik. Elə sosial məsafəyə biz də diqqət edərək müsahibəmizi aldıq. Bizdən hələlik bu qədər, Lalə, söz sizdədir. Bəli, Ayşəm, düz qeyd etdiniz. Biz də Anar müəllimə təşəkkür edirik. Düşünürük ki, vətəndaşları maraqlandıran bir çox məqamlara aydınlıq gətirdi.